Salam verib salam almaq savabdır. Haq salama dildən uzaq düşməsin. Ürəklərdən ürəklərə yol açın əllər heç vaxt əldən uzaq düşməsin. Xoş arzular ürəklərdə çağlasın. Könülləri bir-birinə bağlasın. Saz havası ruhumuzu oxşasın, əl pərdədən, tildən uzaq düşməsin. İlçin Mehdi, ömrün yükün daşıyaq. Çətinliyə sinə gərək, dağ aşaq. Xoş günlərə, şad günlərə yığışaq, toy sadası eldən uzaq düşməsin. Hər vaxtınız xeyr olsun, əziz dostlar, mehriban qonaqlar. Bugün biz doğma Azərbaycanımızın qədim bir mahalında, öz tarixi ilə, keçmişi ilə öyünə biləcək Şirvan mahalında, Kürdəmir rayonundan Nicat Plaza Şadlıq Sarayında iki gəncin, Ramazan bəyin və Tutu xanımın məhəbbət işığında qurulmuş bir gözəl toy məclisindəyik. Bu gözəl toy münasibəti ilə ilk öncə bəyimizə gəlinimizə Allahdan uzun ömür, can sağlığı, ailə saadəti arzu edirik. Arzu edirik ki, qoşa gedəcəkləri həyat yolunda sevinç başlarının tacı, kədər ayaqlarının tozu olsun. Ata, analara gözləriniz aydın olsun deyirik. Elxan qardaşıma, Süleyman qardaşıma, Sevda xanıma, Pərvana xanıma arz edirik ki, hər bir zaman o iki gəncin gözəl günlərinə, firavan günlərinə baxıb sevinç fərəh hissinə yaşasınlar. Və bu gözəl məclisə dəvət alıb, o dəvəti qəbul edən hər bir insanın subaylarına toy nəsib olmasını arz edirik. Təbii ki, bugün biz dostların əhatəsindəyik. Bugünkü bu gözəl toy məclisimizin mahnı musiqi payını demək olar ki, doğma Azərbaycanımızın sevimli bir nəğməkar oğlu, təqdimata ehtiyacı olmayan gözəl bir insan, Əflatın Qubadov gözəl musiqilərimizi inşallah təqdim edəcək. Və Əflatın müəllimdən gözəl bir xanım, Turuç xanım da bu gözəl toyumuzun mahnı musiqin payını təqdim edəcək inşallah. Bu gözəl məclisimizin bütün qonaqlarını salamlayıram və Əflatın müəllim, sizdən çox xahiş edirəm. Zəhmət də olsa bir bura buyurasız, ürək sözlərinizi, təbriklərinizi səsləndirəsiz, məclisimizə başlayaq inşallah. Çox sağ ol, Vasif müəllim. Həmişə bax belə gözəl toylarımızın aparıcısı olasınız. Elimizin dəyərli oğlu. Hər vaxtınız xeyir olsun, əziz qonaqlarımız. Hər biriniz xoş gəlmişsiniz. Allahdan arzum budur, hər evdə, ocaqda bax, belə toyxanələr qurulsun, sizli bizli gəlib o toyları bəzəyən inşallah. Toyumuz mübarək olsun, gözümüz aydın olsun, eldə obada həmişə toy büsat olsun. Mən mənim payımdan dönə-dönə rica edirəm, bəy gəlin şərəfinə. Elə bir əl çalağın, qoy bu nicat titrəsin. Almışlar gəlsin. Ramazan bəy, Tu xanım, xoşbəxt olasın. Valideynlərin gözləri aydın olsun. Ata-anaların gözləri aydın olsun. Toyumuz bir daha mübarək olsun. Və hamımız gəlmişik. Vasif müəllim, bu qonaqlar, biz gəlmişik ki, bir söz deyək. Onu da mən çatdırıram qonaqların adından. Deyim mi? Və qonaqlar gəlib desin ki, mübarək olsun, mübarək olsun. Bu toy mübarek, mübarek olsun. Bu toy mübarek, mübarek olsun. Bu toy...
Sənəm məli sazım ola, ya güllü bir yazım ola. Sənəm məli sazım ola, ya güllü bir yazım ola. Laf şirin avazım ola, laf şirin avazım ola. Öləm bunun, öləm bunun, öləm bunun dərdindən. Öləm bunun, öləm bunun, öləm bunun. Gəlmişdi ürəkdən deyək bu gözəl toyumuz mübarək.